Bəzi seriallar var ki, biz onları izləyirik və həyatımıza davam edirik. Tez bir zamanda yaddan çıxır və o qədər də həyatımıza təsiri və önəmi olmur. Ancaq bəzi seriallar və filmlər var ki, bir çox şəxsin favorisi olmağa, yəni ən sevdiyi serial olmağa davam edir. İllər keçməyinə rəğmən yadda qalır və hər kəs bir-birinə tövsiyə edir. Elə bir serialdır ki, fantastik janra marağı olmayan şəxslərin belə ilk fantastik kitabı oxumasına yol açdı və ilk fantastik serialını izləməsinə kömək oldu. Bu janrı ümumiyyətlə sevənlər də, sevməyənlər də. Həm geek və nördlər üçün, yəni teorilər eləməyi sevən və daha detallı fantastik bir janr istəyənlər üçün, həm də sadəcə bu janrla marağı olmayan, ancaq bir növ populyar oldu deyənə oturub izləyən və həqiqətən çox sevən bir, çox sevdirən bir serial. Danışdığım təbii ki, ən bunun gözəl örnəklərindən biri olan Game of Thrones-dur. Mən filmi, bu serialı çox sevirəm, bu evrəni çox sevirəm və dizisini bitirdikdən sonra belə başlayıb birbaşa kitablarını oxumuşdum. Ancaq fantastik janra marağı olmayan dostlarıma belə tövsiyə elədiyimdə biraz ön yarğı ilə yanaşdılar. Sonradan sırf populyardır deyənə bəlkə də bir-iki bölüm şans verdilər. Və nəticə təbii ki də gözlədiyim kimi oldu. Hər kəs çox sevdi. Bu günə kimi tövsiyə elədiyim hər bir kəs bu serialı həqiqətən çox sevdi. Onlar da yaxın ətrafındakı şəxslərə tövsiyə eləməyə davam elədi. Başladım fikirləşməyə ki, niyə məhz Game of Thrones, niyə mən o qədər serial izləmiş, film izləmiş biri olaraq yenə də ən sevdiyim serial olaraq qalmağa davam edir və üstəlik bu qədər insanlar onu sevməyə davam eləyir. Neçə il keçib Game of Thrones-un yayınlanmağından. Ancaq hələ də hamının ağlındadır, hələ də teoriyalar yaradılır, hələ də bu evrənə qarşı biz fərqli seriallar görürük. Düzdür, fərqli seriallar çıxsa belə heç birinin mən Game of Thrones keyfiyyətində olduğunu düşünmürəm. Hər nə qədər maraqlı bir hekayəsi olsa, potensial olsa belə, nə yazıq ki, bəzi səbəblərdən onlar bir kənara atılır və hekayə dəyişdirilir. Game of Thrones əslində eyni şey yaşanmışdı və kitablardan artıq biz fərqli bir hekayə görürük. Mən də bunları detaylı danışmaq istəyirəm bu videoda. Ümumiyyətlə Game of Thrones bu qədər uğurlu edən bəzi xüsusiyyətləri, niyə bu xüsusiyyətlər onu digər seriallardan ayırır, insanlar əslində nə istəyirlər və təbii ki, kitablarla olan fərqləri və hansının daha yaxşı olduğuna. Təbii ki, ilk olaraq mən maraqlı bir hekayədən başlamaq istəyirəm. Çünki bir hekayə nə qədər maraq yaradırsa insanda, nə qədər sonra nə olacaq, nə baş verəcək kimi bir hissiyat yaradırsa, o qədər o serialı insan izləmək istəyir. Ona görə Game of Thrones nə qədər 8 sezonluq, 80 bölümlük bir serial olsa belə, çox adam tez bir zaman içərisində bu serialı bitirir. Niyə? İşi olan, məşğuliyyəti olan və vaxt tapa bilməyən insanlar belə birbaşa bu serialı izləmək istəyir. Çünki həqiqətən maraqlı bir hekayəyə sahibdir, maraqlı xarakterlərə sahibdir. O qədər nəhəng və böyük bir dünyası var ki, fərqli-fərqli xarakterlər var. Bəlkə də biz bu qədər xarakterin arasından birinin hekayəsini görsəydik belə bəs eləyəcəkdi. Həqiqətən deyirəm, Ned Starkın ayrıca bir hekayəsini görsək, ya da ki, biraz cinsiyyətçi bir dünyada böyümüş, ancaq savaşçı olmaq istəyən bir qızın Arya'nın hekayəsini görsəydik, ya da ki, soyasını itirmiş, artıq ailəsini itirmiş və doğma vətənindən kənarda qalmış bir gənc bir qızın hekayəsini, yəni Daenerys Targaryen hekayəsini görsəydik, ya da ki, nə bilim, yəni istədiyiniz hər bir şey fikirləşə bilərsiniz. Ayrı-ayrı xarakterlərə olaraq baxdığınızda o qədər potensiala sahib və fərqli-fərqli hekayələr var ki, onlar ayrılıqda hərəsi bir filmdir demək olar. Ancaq Game of Thrones bunların hamısını bir araya gətirdi. Bir neçə hekayə. Məsələn, mən Game of Thrones hər nə qədər sevdiyim bir serial olsa belə, baş rollardan bəzilərini sevmirəm. Bu xeyli normal bir haldır. Bəziləri Daenerys sevmir, bəziləri Jon sevmir. Şəxsən mən Jon Snow-u daha çox bəyənmirəm. Ancaq bu o qədər təbiidir ki, yəni o qədər xarakterlər var, baş rolda olan, yan xarakter olan. Ancaq birini sevməməyim bu dizini izləməməyim üçün bir səbəb deyil ya da sevməməyim üçün. O mənim üçün çox önəmsiz bir şeydir. Düz önəmli bir xarakterdir, amma dediyim kimi, yəni bu qədər böyük, nəhəng bir dünyada o çox önəmsiz qalır mənim üçün. Və digər bir məncə danışılmalı olan və çox insan əslində diqqət eləmədiyi bir şey haqqında danışmaq istəyirəm. O da ki, boz xarakterlərin olmasıdır. Bu nə deməkdir? İndi biz çox animelərdə, filmlərdə, dizilərdə nə görürük? Yaxşılığı təmsil edən karakter var və tamamilə pisliyi təmsil edən bir qara xarakter var. Və bunlar arasında həmişə bir mübarizə olur və biz bilirik ki, həmişə ağ xarakter qazanacaq, yəni yaxşılığı təmsil edən.
və qara xarakter məğlub olacaq. Baxmır onun məqsədi nədir, nə pis xasiyyətləri var idi, nə eləmişdi. Çox vaxt belə olur. Yəni biz də bilirik ki, məsəl üçün təhlükəli bir ana düşdüyündə ağ xarakter necə olursa olsun xilas olacaq. Ya onu kimsə xilas eləyəcək, ya da özü xilas olacaq. Biz onun nəsə olacağını düşünmürük, qorxmuruq. Ancaq Game of Thrones belə deyil. Game of Thrones-da bir lord belə, bir kəndlinin belə təhlükə altındadır. Heç bir kəsin plot armoru yoxdur. Plot armor nə deməkdir? Plot ümumiyyətlə süjet xətti, armor isə belə qalxan kimi, yəni qoruyan bir, müdafiə edən bir vasitədir. Game olaraq da. Yəni hərfi mənasını izah elədim, ancaq təbii ki, mənası fərqlidir. Bu ümumiyyətlə yazıçı orada olduğunu hiss etdirməsi, bunun bir hekayə olduğunu hiss etdirməsidir. Yəni yazıçı sırf bu xarakter sevilir deyənə ya da baş oldu deyənə ona kömək olur. Nəsə birdən çətin vəziyyətə düşür, birdən nəsə yadına düşür, birdən kimsə köməyə gəlir, birdən nəsə yadına şey eləyir də, bundan xilas ola bilərəm. Ancaq bu serialda heç kəsin plot armor yoxdur, heç kəsin. Baş xarakter yoxdur, ümumiyyətlə baş xarakter olacaq sayadığınız adamların belə heç kəsin plot armoru yoxdur. Heç kəs qorunmur. Yəni başına hər iş gələ bilər, birdən nəsə ola bilər, hər an təhlükəli bir hadisə yarana bilər. Yəni burada plot twistlərdən kənara buraxaq, yəni çox filmlər var plot twisti güclü olan, amma onları izlədik, hə birdən təəccübləndik, qoyduq kənara. Amma Game of Thrones adamın yadda qalan, heç gözləmədiyi anda elə şeylər baş verir ki, həqiqətən insan şoka düşür də. Mən yadımda heç bir dostuma spoiler vermirəm və onlar birinci sezonu, üçüncü sezonu izlədiyində artıq şoka düşürlər. Həqiqətən elə də yadlarından çıxmır o. Və yaddan çıxası səhnələr də deyildilər, yaddan çıxası hadisələr də deyildilər. Və elə də bunu spoilerlar görən və ümumiyyətlə izləməyən biri varsa mütləq getsin izləsin. Ümumiyyətlə Game of Thrones həqiqətən izləməyə dəyər və ayrılığınız vaxta dəyər. Ancaq finalı ilə biraz adamı müzakirəyə səbəb olan bir şeydir. Yəni adamı biraz peşman eləyə bilər. Ancaq məncə bir hekayənin, bir ümumiyyətlə macəranın sonundan çox ona gedən yol önəmlidir. Yəni bir səyahətə çıxsanız belə bir prosesi, bir xəyalınız eləsəniz belə ona gedən yola da fikir vermək lazımdır. O yolda inkişaf etdinizmi, o yolda zövq aldınızmı, əyləndinizmi, buna da baxmaq lazımdır. Və məncə Game of Thrones bunu bacarmağa layiq olan ən yaxşı kinolardan biridir. Və məncə sırf finalına görə izləməyə dayandırırsınız, ya da sırf finalına görə sizdə elə də mənfi xüsusiyyətləri varsa bu kinonun məncə olmamalıdır. Həqiqətən, yəni məncə o gəldiyimiz yola dəyər. Hansı kino bu finala rəğmən də bu keyfiyyəti bizə verə bilər? Düzdür, deyərsiniz ki, bir çox kino var. Breaking Bad ola bilər, Prison Break ola bilər, hamının sevdiyi Lost ola bilər. Təbii ki, bunlar da sevirəm, mən də sevdiyim kinolardan biridir. Ancaq yenə də mən Game of Thrones kalitəsində, Game of Thrones keyfiyyətində deyək, nə qədər türk sözlərini işlətməyə çalışsam belə bir yerdən sonra da adama təsir eləyir türk sözlərini işlədirik. Yəni bunlara rəğmən məncə həqiqətən izləməyə dəyər bir serialdır. Hekayəsi ilə, teoriləri ilə, hər şeyi ilə. Çox böyük və nəhəng bir dünyadır. Bayaq da dediyim kimi, keyfiyyəti, büdcəsi digər seriallarda olsa belə, məsəl üçün buna Stranger Things önəri verə bilərik. Yəni bölüm başına büdcəsi, Lord of Rings-in serialları olsun, filmləri olsun. Bəlkə də Game of Thrones ən çox büdcə ayrılan serial deyil, ancaq bir o qədər onu yaxşı və keyfiyyətli işlənən bir serialdır. İndi arxada məsəl üçün video görürsünüz, onun vizualları olsun, görünüş keyfiyyəti olsun, arxa planı olsun. Ümumiyyətlə Game of Thrones bəlgəsəlləri izləyəndə görə bilərsiniz ki, o bir çox real həyatda olan yerlərdən örnək alınıbdır. Orada gedilib, çəkilibdir. Yəni gördüyünüz bir çox ərazi, qala olsun, şey olsun, necə deyim, yaradılan ətraf mühit demək olar ki, bizim dünyamız olan yerlərdir. Ekspedisiyaya gedənlər ya da ümumiyyətlə səyahət edənlər də çox vaxt gedib bu həmin yerləri ziyarət edirlər. Ona görə məncə bunu əlində olan büdcəni ən keyfiyyətli istifadə edən seriallardan biridir Game of Thrones və bütün bunlara rəğmən, finalına rəğmən, hər şeyə rəğmən həqiqətən vaxt ayırmağa dəyər bir kinodur. Bu videoda əlimdən gəldiyi qədər bu xüsusiyyətləri, bu uğurun səbəbini danışmağa çalışdım. Detaylı girmədim təbii ki, həm videonun vaxtı çox olacaqdır, həmçinin ilk başlanğıc olaraq məncə bu çox idealdır. Fikirləriniz, rəyləriniz ya da bəyənmədiyiniz bir xüsusiyyətlər varsa videonun ümumi keyfiyyəti haqqında, səs haqqında əlimdən gələni elədim, amma təbii ki, bütün rəylərə də açığam. Mən həqiqətən Azərbaycanda bir növ də görmək istəyirəm ki, nə qədər izləyən var, nə qədər biz neçə nəfərik bir növ, nə qədər bunları sevən insanlar var və bir növ burada cəmiyyət yaratmağa çalışırıq. Ümid edirəm xoşunuza gəldi video. Xoşunuza gəldisə bəyənməyi, abunə olmağı unutmayın.